Göygöl rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan almış məlumatlara əsasən 9 iyun saat 12 radələrində Respublikanın qərb ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif şərq küləyi əsir. Yaxın 2 saat ərzində qərb ərazilərində hava şəraitinin dəyişkən buludlu, əsasən yağmursuz olacağı, lakin bəzi dağlıq ərazilərdə arabir yağıntı düşəcəyi ehtimalı var.